Laçın sərhəd buraxılış məntəqəsində hərbçilərimizə atəş açılma görüntüləri yayılıb. Video Telegram kanallarında paylaşılıb. Belə ki, atəş açılan zaman Sühməramlı kontingent də hərbçilərimizin yanında olub. Qeyd edək ki, 15 iyun 2023-cü il tarixdə Laçın sərhəd buraxılış məntəqəsi istiqamətində Dövlət Sərhəd Xidmətinin şəxsi heyətinə atəş açaraq hərbi qulluqçumuzu yaralamış Ermənistan ordusunun 2 snayperi cavab tədbirləri nəticəsində zərərsizləşdirilib. Əlavə olaraq bildirək ki, Laçın sərhəd buraxılış məntəqəsində keçid tam olaraq dayandırılıb.